Burada bir daha xəbər var burada. Allah bir daha xəbər var burada. Bir Elgiz Əkbər yoxdur, aparacağım. Niye yoxdur? Var. Elgiz Əkbərin ayakkabılarını uğrayıblar. Allah Əkbər. Aparıcı bilası var rayonda olarca. Aparıcı bilası var rayonda olarca ayakkabısını uğraldığını bildirib. Həmin vaxt özümü itirdim, özünü de itirib. Ayakkabını da itirib, özünü de itirib. Ya biləsən. Onun bütün hayatı ayakkabıya bağlı. Kaçınma... Yox, SVP'de var burada. Söhbətə bağırdı, bir kaçsınma yoxun ayakkabı giyinmişdim, konsert başlayırdı. Köynəyimi kaçsınma giyindim, bir de gördüm ki ayakkabılarım yoxdur. Aha. Kaçsınma değişti. Yanımda bir iki nəfərlə gedmişdim, tək deyildim, yaxınlıqda çay evi vardı. Orada işleyen kadın dedi ki, mənim adım olmasın. Mənim adım olmazdı. Bir təmiz Azərbaycandı da. Mənim adım olmazdı. Gördüm ayakkabı. Bir oğlan. Bir oğlan ayakkabılarımı götürdü, çaya attı. Oy. Göründü bu ayakkabılar ne ünlü olub ki? Zərri zatdan yaxın. Balıqlar idam boğulur. Yok yok yok. Mən sənə bir dənə söz deyim, balıqlar idam boğulur orada. Onun ayakkabısından gəlir. Elgizin ayakkabısı pis olmaz. Mən Elgizin birinci dövbe verişinə gedəndə. Birinci dövbe verişi gedəndə. Oturan kimi mənə bilirli. Geçenki ayakkabılarım var ha. Baxan. Yani birinci ayakkabı var. Sen de özünü reklam edemez ha. Yani sebep ona gerek ki... Ayakkabını reklam edemez. Kaçayınca da ayakkabı var. Yok bu kostüme uygun ayakkabı giyinir. Bu demeli yayındı. Yayındı. Yaxşı giyindi ben mesela. Yağın indi göy olub ayakkabısı, indi göy kostüm giyinir. İndi ben təsəvvür eləm də. İndi qaqaç da gəlib, hala bu nə ayakkabı diye. Yok. Ona çatmıyor, böyle bir tullanmaz, çay atılmaz. Yok, qaqaç gör ki o ayakkabılarını giyinə bilər, onun yeyişini yeri. Mesela oturuyor bana. Ama en tema burada şeydi, arı var. Sen hala benim adım. Benim adım olmaz. Biz Allah'a salam diyelim. Bizim bir dostumuz var, Elgiz Ekber'e de çok salam. Musiqiçidir, sintisazı çalandı. Sintisazı çalandı. Deməli, evden bir neçə günlük harada çıxır gedir. Eve zəng gəlir ki, bir dənə mənim o sintizatorun üstündə bir dəsmaz atsan, onu toz basacaq. Nənə olur evdə, nənə, yaşlı nənə. Gəlib görür ki, hə, doğrudan da sintizatorun dillərinin üstündə toz basıb, basıb vannaya başlayıb. Yuhub, su, sərgəli qadın olur. Uşağı iki də təmiz olsun, qoyub ora. Sərgəli qadın olur. Çox sərgəli. Yox, mən deyirəm də, burada yəqin kostüma uyğun olduğuna görə, ya qırmızı olub, ya bardov olub, nə rəngi. İndi yaxşı, bu ayaq yağın geçsiydi, nə kostüm? İndi yəqin tək olmayıb da, yanında kimsə olub, ayaqqabılarını giyinib. Yox, niyə o? Ehtiyatı olar. Elgiz Əkbərə uğurlar, amma ayaqqabını birinci giyinsin bundan sonra. Kostümdən qabaq ayaqqabını giyinib. Bir də özünü itirməsin. Ayaqqabı da.